kitab çapı Azərbaycanda neçəyə başa gəlir? Kitablar niyə bahadır? Çap xərcləri bahadırmı deyə bahadır? Yoxsa ümumiyyətlə qiymətlər normaldır? Əslində alıcılar narazıdır. Naşirlər isə deyir ki, valla o qoyulan qiymət var. Əslində baha qiymət deyil. Siz çap xərclərindən və ümumiyyətlə nəşriyyatın o xərclərini bilsəz, deməzsiniz ki, o bahadır. Çox maraqlı məsələdir, maraqlı mövzudur bu. Maraqlı bir sujetimiz də var. Diqqətlə baxaq. Bəzən oxucular kitabların baha olmasından giləylənir. Yazıcı və naşirlər isə mövcud qiymətlərin normal olduğunu deyirlər. Çünki çap xərcləri də az deyil. 40% mağaza bərbaşdan kitabdan pul alır. Yəni bu 7 manata satdığım kitabın 2 manat 80 qəpiyini artıq bərbaşdan mağazaya ödəmək kimi bir şeydir. Yerdə qalan məbləğdən isə təzədən vergi veririk. Bizim oxucu sadəcə kitaba maraqlı deyil deyə 15 manatlıq kitab ona çox baha gəlir. Naşirlər deyirlər ki, qiymət bir kitabın ərsəyə gəldiyi prosesə görə müəyyən olunur. Bax, deyək ki, bir kitabdır, gördüyünüz bu kitab, bu keyfiyyətdə bir kitabın qiyməti 10 manatdır. Biz bir kitabı 40%-ə qədər indirimlə mağazalara təqdim edirik. Artıq biz 6 manata vermiş oluruq. 6 manatda müəllifin, redaktorun, korrektorun, tərtibatçının və nəhayətdə də mətbəənin xərcləri var. Mətbəə prosesində vərəqin sayı, yazı stili, hətta yapışdırıcının növü də qiymətə təsir edir. Kağızın ixrac olunduğunu da hesaba qatmalıyıq. Bahalı kağız da daha keyfiyyətlidir. Mütalə edəndə bu bizim gözümüzü ağrıtmasın və onun kağızların bəzi tərkibində kimyəvi maddələr də var. Onun qapağı, qapağının üzərində xüsusi işləmələr var ki, kitabın üzərində belə xüsusi belə bir istimlak deyirik. Bu belə kitabın ərsəyə gəlməsində, qiymətində böyük təsir edir. 2 ildə, 3 ildə dünyada baş verən proseslər, tutaq ki, burada meşə yanğınları da buna səbəbdir. Bəzi ölkələr arasında siyasi qarşıdurma da bura səbəbdir ki, biz həmin ölkələrdən əvvəl misal üçün deyirəm, kağızı 1 manat alırdıqsa, indi 1 manat 50 qəpiyə 2 manat alırıq. Üç ay əvvəl bu kitabın birinin maliyyətini deyək ki, 2 manata çap eləyirdi. İndi məcbur bu 3 manata çap eləyəcək. Mütəxəssislər hesab edirlər ki, ümumi ölkə səviyyəsində oxuculuq statistikası artarsa, kitabların tiraj sayı da artacaq və bu, qiymətin enməsinə səbəb olacaq. Birinci nəşrdə 500 ədəd çıxarmışdıq, reaksiyanı ölçmək istəyirdik. Bir ay, ay yarımın içində satıldı deyə yenidən ikinci nəşri çıxartdıq, 1500 ədəd, o da artıq tükənib. Amma yenə deyirəm, cəmi 2000 kitab satılıb, mən bundan qürur duyuram, amma bu, o milyonluq ölçü üçün çox azdır. Amma mövcud şərait məni bundan övünməyə vadar eləyir. Bizdə yəni, oxuculuq bir o səviyyədə deyil ki, biz orta hesab, orta deməli statistikamızı, tirajımızı 5000-ə qaldıraq və bizdə kitablar daha ucuza başa gəlsin. Bax, tirajın da fərqi var. Bir kitabdan deyək ki, Azərbaycan reallığında 500 və 1000 ədəd vurulur. Bu kitabın tirajı çoxalarsa, təbii ki, bu da kitabın qiymətinin daha ucuz olmasına gətirib çıxardır. Yəni, burada tiraj çoxaldıqca ədədin qiyməti azalır. Təkcə, paytaxtda yox, bölgələrdə də oxucu sayının artmasına ehtiyac var. Buna nail olsaq, daha sərfəli qiymətlə kitab əldə edəcəyimiz mühit formalaşmış olacaq. Əslində, o çap olunan nəşir sayı, ümumiyyətlə, nə qədər çox olarsa, nüsxənin sayı da, o qədər ucuz başa gəlir, amma bizdə axı o qədər çox çıxarmağın da bir anlamı yox. Biz 5000 tiraja çata bilmirik. Tiraj nə qədər çox olsa, o kitabın qiymətinə də təsir eləyər. Tiraj az olduqca, artıq qiymətdə yüksək olur. Burada belə bir ters mütənasiblik var.